Axşam saatlarında əsməyə başlayan güclü külək qərb bölgəsində fəsadlara yol açıb dağıntılara səbəb olub. Tovuzda ağacları kökündən çıxarıb elektrik və internet dirəklərini yararsız hala salıb. İctimai yaşayış obyektləri və parklarda da sınan və kökündən çıxan ağaclar dağıntılara səbəb olub. İri gövdəli ağaclar bir sıra yerlərdə evlərin damını uçurub. Güclü külək bu dəfə də evlərin dam örtüklərini qoparıb. Daha sonra dolu ilə müşahidə olunan leysan xarakterli yağış, meyvə və bağçılıq, həmçinin kənd təsərrüfatını da iflic vəziyyətinə salıb. Qazax, Ağstafa və Gədəbəy rayonlarında da analoji dağıntılar, fəsadlar qeydə alınıb. Hər 4 rayonda təhlükəsizlik məqsədi ilə elektrik enerjisi və mavi yanacağın verilişində fasilələr yaranıb. Onu da qeyd edək ki, iyunun 21-i və 22-sində ölkənin bəzi rayonlarında gözlənilən küləkli hava şəraiti ilə bağlı sarı, narıncı və qırmızı xəbərdarlıq edilib. Kamran Əskəparalı, Cabir Məmməd, Səs TV.